Azərbaycan zəfər paradını ötkəzdi. Parad Azərbaycanın Tağlı Qarabağ uruşudakı qələbəsi ilə bağışlandı. Paytaxt Bakunun Azadlıq meydanındakı zəfər paradı da Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan, Türkiyə və Azərbaycan rəsmiləri, Azərbaycan Qurallı Qüvvələri hərbiləri iştirak etdilər. Parad başlanışında Azərbaycan və Türkiyə dövlət himnləri icra edildi. Öz nutqunu başlaşdan aldın Prezident İlham Əliyev, Qarabağ uruşunda halak bölgeler hatırasına bir dakika sükut elan kıldı. Azerbaycan'da 2. Qarabağ muharebesi deb nam verilgen uruş 2020 yıl 27 sentyabrda başlanıp 44 gün devam etti. Uruşta Azerbaycan Tağlı Qarabağ atrafıdaki 1990 yıllarda yukatken özünün 7 tümanı üstüden nazaratını kayta kolge kiritti. 13 noyabrda Azerbaycan bilan Armanistan ortasında Rusya vasıtacılığı da uruşunu toxtatışka kelişildi. Tağlı Qarabağ hududu ve Laçın yolagida Rusya tinçlikni ta'minlaydigan qo'shinlarini joylashtirishga karar kılındı. Azerbaycan Tağlı Qarabağ uruşida 2783 harbiy, 100 tinç fuqaro halak bo'lganini aytadi. Armaniston 2718 harbiysi halak bo'lganini aytadi.